məktəb düşmə mövqeyi ilə qarşı-qarşıya dayanıb. Ermənilər tərəfindən mütəmadi olaraq atəşkəs hallarının pozulması nəticəsində Cəbhə kəndindəki məktəb binası da ziyan görən tikirlər arasındadır. Buna baxmayaraq təhsil ocağında dərslər öz axarı ilə davam edir. Milli ordumuzun gücünə inanan müəllim və şagirdlər düşməndən qorxmadan gündəlik dərslərinə davam edirlər. Məktəb binası müasir istilik sistemi, laboratoriya kabinələri və müasir standartlara cavab verən sinif otaqları ilə təchiz edilir. Söhbət Tovuz rayonunun düşmənlə təmas xəttində yerləşən Azərbaycanın milli qəhrəmanı Qasım Rzayevin adını daşıyan Hacıallı kənd tam orta məktəbindən gedir. Burada yerli müəllimlər yanaşı, şəhərdən gələn müəllimlər də çalışır. Bunlardan biri Tovuz şəhər sakini Dürdanə Tanrıverdiyevadır. Qəhrəmanımız hər gün səhər saatlarında Tovuz şəhərinin mərkəzindən cəbhə bölgəsinə gəlir və burada öz ixtisasını şagirdlərə tədris edir. Bizim bu məktəbimiz düşmanla təmasda yerləşir. Lap yaxınlığındadır. Atışma olan kimi pəncərələrimiz qırılıb neçə dəfə. Uşaqlarımız çox qorxub. Biz onları qorumuşuq həmişə. Qoymamışıq ermənilərə yola çıxmağa. Səngiyəndə müharibə. Yəni arada onda yola salıb aparıb evlərinə qoymuşuq çox vaxt uşaqları. Sərhəd bölgəsində dərs keçmək bizə qürur verir. Uşaqlarımızı psixologiyasını o müharibəyə hazırlamaq, döyüşə hazırlamaq bizi daha da qüvvətləndirir. Kəməli Qasımov isə Sumqayıt şəhərindən 2006-cı ildə təyinatla Cəbhəyanı kənd məktəbinə göndərilib. Azərbaycan dili və ədəbiyyat fənnini tədris edən Kəməli Qasımova Cəbhə kəndində işləməyi öz istəyi ilə seçdiyini deyir. Və mütəmadi olaraq bizdə atəşkəs tez-tez pozulur. Lakin buna baxmayaraq nə bizim müəllim kollektivini, şagird kollektivini qorxutmur. Çünki biz artıq buna demək olar ki, öyrəşmişik. Bu cür təhsilimizi davam elətdiririk. Amma bütün bunlara baxmayaraq bizdə yəni məktəbimizdə yüksək səviyyəli şərait gözəl olduğuna görə bizdə məktəbimiz tam istilik mərkəzləşmiş istilik sistemindən təmin olunmuşdur və buna görə də bizim şagirdlərin davamiyyəti laboratoriya kabinetlərimiz var. Yəni bütün müasir avadanlıqla tam təchiz olunmuş laboratoriya kabinetlərimiz var ki, orada şagirdlərimiz bütün kimya, fizika ixtisasları üzrə öz laboratoriya işlərini orada tam şəkildə, sərbəst şəkildə keçirə bilirlər. Cəbir Məmmədov, Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Tovuz.